Mən bu oğlanın evlənməliyəm. Oğlanın iki uşağı var. Boşanmalıdır, məndən evlənməlidir. Ya mənim olmalıdır, ya ölməlidir. Müğənni ya sponsor axtarmağa gəlir, ya da ki, kimsə evini yıxıb qaba getməyə gəlir. Açığı tanışdan çoxsa qorxur yanıma gəlməyə. Adətən ayrılmış qızlar gəlir. Ayrılırlar, məsələn, bir gün keçir, əsəbləşirlər. Bəxtini bağlamaq üçün insanın beynini qarışdırır. Nazir dəyişikliyi olacaq. Getdilər mənim müsahibəmi nazir dəyişikliyi olandan sonra verdilər. Mən də səbirləşdim, ondan sonra da başı danışmam. Nənələrimiz, babalarımız hər zaman başımıza gələn hadisələri ya gözləməklə əlaqələndirirdi, ya da cadu ilə. Ancaq böyüdükcə bu tip fikirlərin yalan, batil bir inanc olduğunu alırdıq. Zaman keçir, ancaq indinin özündə də cadu inananların sayı az deyil. Elə həmsöhbət olduğumuz ekstrasens Aqil Məhərəmov da cadu olduğuna inanıb, ona müraciət edənlərin sayının çox olduğunu deyir. Bunlar əsasən yaşlı nəslin nümayəndələri, bəxtini açmaq istəyən gənc qızlar, qabağa getmək istəyən müğənnilər və başqalar olur. Qadınlar isə adətən gəlirlər, qızların ailə quracaq, qurmayacaq, institutda daxil olacaq, olmayacaq, yoldaşım xəyanət edir, etmir, bu tipli suallar, yəni tipik qadına aid olan məsələlər. Çox az bir halda faizli qadınlar işlərinə görə gəlirlər. Adətən ayrılmış qızlar gəlir ki, ya mənim olmalıdır, ya ölməlidir. Ayrılırlar, məsələn, bir gün keçir, əsəbləşirlər. Bu tipli şeylər olur, əlbəttə ki, mən qəbul eləmirəm, mən cavabı eləyə bilirəm. Əgər kişi xeylaqlarını götürsək, çoxsu işləri ilə bağlıdır, az bir halda öz övladları üçün gələ bilərlər. Ekstrasens bildirib ki, onun yanına gələnlərin içərisində yalnız cadu edildiyini zənn edənlər yox, başqasına cadu etdirmək istəyənlər də var. Bir qız müraciət eləmişdi ki, mən bu oğlanın evlənməliyəm, oğlanın iki uşağı var, evlidir. Bəs yox, boşanmalıdır, məndən evlənməlidir. Səbəb soruşanda niyə? Mən sevirəm, deyir. Mən təbii ki, atqaz elədim və maraq üçün özümdə sual verdim ki, yəni, gücünüz çatmaz mənə ödəməyə məbləği. Xanım əməlli başlı sunmaya gəlib çıxmışdı. Yəni ki, o sunmaya verməyə belə hazır idi, mən şokda idim sadəcə olaraq. Yəni, belə bir şey olmuşdu. Xanım gündəmdədir, efirlərdən düşmür, tanınmış adamdır. Qəşət də sunma təklif edirdi, bir şokdaydım. Təbii ki, oğlan onu atdı, onlar ayrıldılar. Maraqlıdır ki, yəni, bir oğlana görə bu qədər pul verincə öz həyatınızı uğurlu eləyib, başqa bir bəyləri özünüzə o cəhətdən çəkməyiniz doğru deyilmi? Qızlar olub gəlib ki, yox, mən istəyirəm, bundan evlənəcəm, deyirəm, zaten sizin axırınız yoxdur, inanmır mənə. Məsəl üçün, nəsə elətdir, eləmirəm. Gedir başqasının yanına, olub verə bu müştərim, eləyib. Birləşəndən sonra təzəm qız yenidən müraciət edib ki, xahiş elə mənə ayırın, mən ucu dözə bilmirəm, silin bu magiyanı. Açığı tanışdan çoxsa qorxur yanıma gəlməyə, şəxsiyyətdən hamısını biləcəm və qorxurlar ki, mən kiməsə danışacağım. Amma müğənnilər, ha, olub ki, cadu etdirməklə bağlı müraciət edirlər. Müğənni ya sponsor axtarmağa gəlir, məsəl açıq danışımda. Ya da ki, kimsə evini yıxıb qaba getməyə gəlir. Yəni, mən görməmişəm, müğənni mənim yanıma gəlib, nəsə başqa bir şey istəsin. Yəni, öz işlərlə bağlı gəlir. Rəsmilərdən də əlbəttə ki, müraciət edilmir. Mən həmişə edirəm, rəsmilər bəyəm insan deyil, onların da problemi ola bilər. Vəzifə dəyişikliyi üçün müraciət edirlər. Yəni, öyrənmək istəyirlər, olacaq, olmayacaq dəyişiklik. Başqa bir şeylər olub, amma onları deyə bilmərəm. Aqil Məhərəmov qarşılaşdığı maraqlı hadisələri bizimlə də bölüşdü. Deyir ki, mən istəyirəm atam mənə maşın alsın. Biraz gülməli bir şeydir. Deyirəm ki, mən belə şey eləmirəm də. Yəni, atanız maşın almasın, gedin atanızdan istin alsın. Deyir, atam almır da, prinsipə düşmüşük. 20 min pul verirdi mənə. Qız, mən də sual verim ki, 20 min mənə verincə maşın alırız. Və deyir ki, atam mənə 100 minlik maşın alsın, mən sizə 20 min verim. Bəs şeydir, deyirəm, niyə? Deyir, anamdan mərc eləmişik. Yəni, belə bir şeylər yadımda qalır. Ciddi şeylər təbii ki, var. Ekstrasens isə cəmiyyətdə elə də bir mənalı qarşılanmayan cadının var olduğunu, hətta bir neçə növü olduğunu da qeyd edir. Cadu var, bunu insan necə özü bilə bilər? Daimi ayaq ağrıları, daimi bel ağrıları, belin aşağı hissəsi, ürək sıxıntısı, əsəb stres və yuxu pozuntusu deyirlər buna. Bunlar insanda varsa, bu artıq cadunun əlamətidir. Bir də bir insan bir dəfə bir iş dalınca gedib uğursuz ola və iki dəfə gedə bilər, amma daimi gedib uğursuzluq varsa, bu artıq nəsə səbəb var ki, bu olur da. Ən ağır cadular vudu magiyasına olunan cadulardır, bir də qan magiyasına olunan cadulardır.
bunları təmizlənməsi də çətindir. Bir də var, cadunun vaxtı nə qədər uzun olarsa, bir o qədər də cadunu təmizləmək çətindir. Elə bilin, bir toxum da əkmisiniz və o böyüyür, bir ağaca çevrilir. Məsəl üçün, toxum vaxtında onu, məsəl üçün, torpaqdan götürüb tullamaq daha rahatdır. Ağaca mı yerindən, dibindən kəsmək daha çətindir. Azərbaycanda daha çox olunan cadular qan magiyasından olunan cadulardır, şəkil vasitəsilə olunan cadulardır, insanın saçından, tükündən istifadə olunan cadulardır. Bir də qıfıl, dua belə bir şeylərdir.